Bizim İslamda bərəkət deyə adlandırdığımız çox müqəddəs bir anlayışımız var. Bir çox hallarda onu nemət deyə tərcümə edirik. Quranda bu sözlərin işlədildiyi mənalar da çox maraqlıdır. Əslində bu sözlər Allahı təsvir etmək üçün istifadə olunur. Fətəbərakəllahu əhsənul xaliqin, təbərək də yəzəl cəlali vəl ikram, təbərəkəlləzi biyədihil mülku. Bərəkət sözünün kökünə, lüğəvi kökünə nəzər yetirirsək, əslində onun davamlı olan mənasına gəldiyini görərik. Əl-bəqa, uzun zaman boyunca davamlı olan və artan bir şey deməkdir. Deməli, həqiqətən də bərəkət barədə danışanda, elə nemət barədə danışmış oluruq. Davamlı olaraq artan, davamlı olaraq fayda verən nemətdən bəhs edirik. İndi isə bərəkət və nemətin İslami çərçivədə nə mənalara gəldiklərini nəzər yetirmək üçün bir nümunəyə baxaq. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin qunut adlanan bir duası var. Bu dua Peyğəmbərimiz tərəfindən edilib və sevimli nəvəsi İmam Həsən radiyallahu anhuya öyrədilib. Bu gözəl səhnəni təsəvvür edin. Bir baba öz nəvəsini qucağında əyləşdirərək, qucaqlayıb öpür və deyir, məndən sonra təkrar et oğlum. Allahumma ihdini fi mən hədəyt və afini fi mən afeyt və təvəlləni fi mən təvəlləyt və bərikli fi mə əqdayt. Duanın bu ikisi hissəsi və bərikli fi mə əqdayt hissəsi İslamda bərəkət konsepsiyasının ümumi mənasıdır. Tərcüməsinə nəzər yetirək. Və bərik, Allahım bərəkətli et, bərəkət ver. Böyük, inanılmaz, heç zaman tükənməyən bərəkət ver. Li, mənə, mənim üçün. Fi mə, hansı ki, əqdaytə, artıq vermisən. Bu hissə keçmiş zamandadır. Artıq vermiş olduğun nemətləri bərəkətli et. Yəni, ey Rəbbim, daha artığını istəmirəm. İstədiyim şey sənin artıq mənə vermiş olduğun qədərdir ki, o da mənə kifayət edir. Kifayətdir, əlimdə olanlar ehtiyacım qədərdir və səndən istədiyim sadəcə budur ki, bərəkət elementini bu mənə vermiş olduğun şeylərə yeridəsən. Bu şeyləri bərəkətli edəsən, bərəkət konsepsiyası budur. Bərəkət çox demək deyil, bərəkət çoxluq mənasını vermir. Bərəkət az olanla çox şey edə bilməkdir. Bərəkətin kəmiyyətlə də əlaqəsi yoxdur. Bərəkət tamamilə keyfiyyət barədədir. Əlində olanların keyfiyyəti. Ey Rəbbim, daha çoxuna ehtiyacım yoxdur. Sadəcə əlimdə olanlara bərəkət istəyirəm. Az olanla çox şey edə bilmək. Çox və az, bərəkətli və bərəkətsiz, kəmiyyət və keyfiyyət. Əgər bunu düşünsəniz, məsələnin daha dərinini araşdırma etsəniz, sizə sanki bir sirkələnmə olacaq və həqiqətən sizi heyrətə gətirəcək. Çünki əgər Allahın elçisi sallallahu aleyhi və səlləm haqqında olan məlumatları oxusanız görərsiniz ki, o dünyasını dəyişən gün bir cüt həsir, bir iki küpə, evinin həyatına bağlanmış bir qatırı, qalxan və qılınc və bir neçə cüt paltarı var idi. Yer üzərində olmuş ən mühtəşəm insan olan Rasulullah sallallahu aleyhi və səlləmin malik olduqları, onun sahib olduqları sadəcə bunlar idi. Bu məsələnin üzərində bir az düşünsək görərik ki, çoxumuz bugün bir evə malikik. Evimizdə 5 insan var, hamı işə gedir, hər kəsin məşğuliyyəti var, lakin yenə də borclu haldadılar. Bu o deməkdir ki, bir şeylər yanlışdır, bir şeylər çatışmır və bu çatışmayan da bərəkətdir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.